Айгюн я знаю 14 лет и познакомился с ней, когда мы встретились в ансамбле Гая. Мы там пели песни без слов. Би-бап, пу-ду-ду, би-ди-бап, би-бап, би-ди-бап, би-ди-бап, би-бап, би-бап, би-ди-ду. Браво! Вот видите, я передаю поздравления от легендарного ансамбля Гая. Айгюн, дай Бог тебе счастья, дай Бог тебе здоровья, и чтобы в твоей жизни были только-только радости. Всегда цвети так. Я тебя люблю уже 14 лет.
Лучше бы я умер. Браво. Спасибо. Айгюн Казымова. Дай Бог ей счастье. С днем рождения. Спасибо. Aziz dostlar, bir neçe mahnın Rus dilində oxundu. Mən də ona görə istərdim ki, biraz şərqə səyahət edək. Belə məclisdə, belə ad günündə ərəb rəqsləri olmasa Aygün, biz həzz ala bilmərik. Biz çox da həyəcanlana bilmərik. Amma istərdim, təbii ki, səni görəndə hamımız həyəcanlanırıq. Amma səninlə birlikdə ərəb rəqsi olsa, oriental rəqslər olsa, şərq rəqsləri olsa, onda necə deyərlər, budit bolnik qayf. Beləliklə Aygün ifasında bir mahnı və əvəz edilməz gözəl rəqasəmiz Nailənin ifasında ərəb rəqsləri Nailə və Aygün. Qarşılayın, əziz dostlar. Ah!
Aziz dostlar, belirtmek isterdim ki musikili meydanda çok galipler var. Ama musikili meydanın süper galibi de var. Yakin ki siz yeni yıl ərəfəsində musikili meydanın qala konsertinə baxdınız və öz çəkisinin az olmasına baxmayaraq finalda çox ağır çəkili bir insanla döyüşə çıxdı, yəni Arzu Rzayevla döyüşə çıxdı. Amma demək olar ki, iki knockdown və solda, sonda knockout saldı. Arzu Rzayev və musikili meydanın qalibi adı verildi ona, əsrin qalibi adı verildi ona. Və indicə sizə onu mən təqdim edəcəm, musikili meydanın qalibi, əsrin qalibi, Azərbaycanın əməkdarı, artisti Faiq Ağayev. Və mən bilirəm ki, səyahət davam edir, Faiq? Desə Hindistana gedəcəyik. Bura Ərəbistan deyə yavaş-yavaş, laf cənuba. Çəkinin nə fərqi var ki, sevirəm sən. Nəysə, söhbət onda deyil. Mən etiraz aksiyası elan edirəm bu gecə. Mən səni öpməyəcəm. Vallahi istəsin özün yaxınlaşırsın. Bu zarafatdır təbii, amma gerçəkliyə keçsək, biz bəyələr bu masanın arxasında əyləşərkən, dəyərli sənətçilərimiz mənimlə bərabərdir. Bu salonda Azərbaycanın fəxri, Azərbaycanın ən gözəl insanları toplaşıb. Və bunun səbəbkarı kimdir? Təbii ki, Aygün. Mən nə dedim? Dedim ki, Aygün böyük bir savab iş görüb. Savab qazanıb ki, bizim hamımızı bugün bura toplayıb. Aygün, valla söz deməyə ehtiyac da yoxdur. Heç söz də qalmayıb. Sadəcə hisslər qalıb. Məni boğan hisslər qalıb. Nə qədər də boğsa, səni öpməyəcəm. Qətiyyətlə deyirəm. Mən Azərbaycan estradasını, gəlin etiraf eləyək. Əgər mənimlə razısa, gürültülü almışlar olacaq. Yox, yanında bir dəqiqə. Əgər Aygünü doğrudan da siz də mənim kimi və mənim simamda milyonlarla Azərbaycan dinləyiciləri kimi Azərbaycan estradasında nömrə bir müğənnisi sayırsa, gürültülü alqış! Nömrə birə nə layiqdir bu dünyanın ən gözəl günləri, ən xoşbəxt anları. Sənə bir sənə arzulamaq istəyirəm. Sənə ana səadət arzulamaq istəyirəm. Qoy qızın böyüsün və sənə yalnız və yalnız xoş günlər bəxş etsin. Sənə qadın səadət xoş, gözəl qadın səadəti arzulamaq istəyirəm sənin qəlbdən. Həmişə üzün gülsün, ürəyin gülsün, Allah səbəb yetirsin ki, həm ürəyin, həm də üzün gülsün. Həmişə belə gözəl, cavan qal, qoy sənə paxılıq etsinlər. Çünki paxılığı bir sən kimə etmirlər. Bездарим не завидует. Я тебя целую, поздравляю. Этот бокал до дна выпью за тебя. Сейчас, секундочку. Мен де бокалымы берин де. Ордан. Мен де бир адам тапылмайдык ки ордан мен бокалымы берсин. Ölmüş hem de. Allah simen üstümden eskiremesin. Ay Allah'ım. Siz olmasanız ben neyin yerdim? Doğrudan mı? Doğrudan da lap bile görüm oradan gelen sözlerdi. Oradan. Ya siz bir fikir verin yukarıda ne yazılır? Hoşbeht olun. Sağ olun Enes'le. Aygın'ın şerefine. Şəhsdir. Yaxşıdır ki, mən ayaqyalın... Yadında da həmcə zümrüddə bakallar sınır. O adət əlinə qalıb ələyir. Yaxşı ki, ayaqyalın çıxış eləmirəm. Nəysə, Aygünün gözəl bir manısı bu axşam. Bəndən İsfaiq Ağayevdən Aygünü dəlicəsinə sevəm və fikir verdiniz, özüm öpmədim, yaxınlaşdı, yan partda. Aygün gözəl bir manısı bu axşam. Sən etdən də... Işıları söndürə bilərikmi? Işılar. Thank you.
ayır bizi, ayrılma sevgimizi. Sen ne etsen de, onsuz da seveceğim. Sen ne etsen de, sevileceğim. Sen ne etsen de, onsuz da seveceğim. Sen ne etsen de, sevileceğim. Bravo Sayın. Günün mübarek. Ay gün, ay gün, ay gün, ay gün. Спасибо, çok sağ olun Mehmetlerim, canım ciğerlerim. Bakıyor sen neyin adı burada? Kattı alemi birbirine. Ve isterdim indi prodüser merkezi. Zahmet olması yakın gelmez Zahur Bey. Zahur Kemal. Davet edin bura ve onun da öz sözü var, tebriki var. Buyurun, hoş geldiniz. Добрый вечер. Дорогая моя Айгин, я как-то назвал тебя дочерью, я поздравляю тебя, я... От имени продюсерского центра Grand Music, от имени моего друга Самира Кулиева, генерального директора, я хочу поздравить Айгин Ханым Казымову с 12-летием. Я не буду уточнять. Совершенно верно. Да, и у меня есть маленький сюрприз. Значит, я от своего имени и от имени нашего директора, помимо цветов, вещевых подарков наших, которые у вас уже дома, хочу вам предоставить творческий подарок. Мы договорились с нашим директором, что на ближайшие 50 лет вашего творчества мы предоставляем нашу студию звукозаписи, которая называется Grand Records, на безвозмездное пользование, и предоставляем вам на безфинансовой основе 20 песен, соответствующих вашему возрасту, тоже на безфинансовой основе. Живите богато, радуйтесь и размножайтесь, главное. Побольше таких талантов, как вы. Счастья вам спасибо. И удачи. Спасибо, папаша, спасибо. Aziz dostlar, hürmetli vatandaşlarım ve bilirsiniz, kabak bir şehir vardı. Biz kimden öğrendik o mehriban insandan, o büyük bir, o Lenin hakkında şehriydi ama biz kimden öğrendik şovmenliği sözü diyende o saat ya da kim düşür? Semet, Semet o düşür. Ve Semet Bey'i ben burada davet ederim. Özellikle ben uzaktan Semet Bey'i görürüm. Adeta ben hele geyimde olurum. Büyünlerim geyimimizi değişmişik. Hemşe o galsıkta. Kastımda salam Semet Bey. Bugün ise görsünüz kıyafetimizi de demiyorlar ki değişmişik, giyimimizi değişmişik. Esas şovmen bugün Semet oldu. Buyurun Semet Bey.
İcazı verin. Ben de artık toy adamıyım da. Sağlık demeliyim. İcazı verin bütün meclis adından, bütün halkımızın adından. Bizim güzel, göyçek, sevimli, isteyli, uca boy, görkemli, popüler, elitli, yani siz şapatizminti, firminli, Aygül Hanım Kasımovanı tebrik edeyim. Aygül Hanım artık Madonna'dı, aplodismenti, Madonna'nın şerefine. Aygül Hanım, ben sizi ad günü münasebetiyle tebrik edeyim. Size can sağlığı, size hoşbaktlık, size aile saadeti ve o gün olsun Gül Balamızın, İlgara'nın toyu men semet semen o kismet olsun. Şimdi de Eldar Mansurov'un Niye Danın Selmanısı ile Aygül Hanım'la men, Madonna ile men hamınızı rekse davet ediyoruz. Svet, сказал Самет, Мамет, Ахмед. И выключил свет. Итак, уважаемые дамы и господа, будьте внимательны к своим дамам. Не позволяйте, чтобы они скучали. Приглашайте дам на танец. Айгюр, сенса. Я вас приглашу. Сидите, Айгюр Ханов. Сидите, я вас приглашу. Gizlice, söyle gizlice.
yufuda adını çekip her gece. Sevdiğini ah niye dağılırsan. Bilmiren gözlerin neden çekinir. Bravo, bravo, bravo. Boylanıp yüzüme gelmez çekinir. Bilmirem gözlerim neden çekilir. Boylanır yüzüme gelmem çekilir. Bilmirce kelime gözden çekilir. Sevdiğimi ah niye dağılırsa. Sevdiğimi ah niye dağılırsa. Ve halkımızın görkemli şairi Vahit Aziz. Bravo. Bilmiren gözlerin neden çekilir. Boylanır yüzüme gelmem çekilir. Dilim bir kelime sözden çekilir. Sevdiğimi ah niye dağılırsa. Bilmiren gözlerim neden çekilir. Boylanır üzüme kendim çekilir. Şahmat ismim. Yeter Mansur'u de Fahit Aziz. Yaxşı eğlendik. İnanın ki siz ekranların karşısında oturup indi istirahat edirsiniz. Bize bakırsınız ama bizi kimi istirahat edebilmezsiniz. Çünkü biz Aygün'ün yanındayız ve Aygün'ün yanında istirahat bilirsiniz necədir? Çok insana həz verir. Helədir dostlar, yoksa yok. Deyirlər helədir. Ve bu programın axırında, bu gecənin axırında, bu necə deyirlər, bağışlayayım, yeyip içməyən axırında, elə bir mahnı oxunacaq ki, böyük mənası olacaq bu mahnının. Aygün, gel yanıma. Gel yanıma zəhmət olmasa. Necə başlamışdıq, elə də bitirəcəyik. Yanaşa dönəcəyik indi. Güman edirəm ki, Güman edirəm ki, qoluma girdiniz zəhmət olmasa. Görün, yaxşıdır, elədir. Çox yaxşıdır dostlar, yoxsa yox. Necə görünürüz? Yaxşı görünürüz. Və mahnının adı Görüşərik. Görüşərik, Aygün Kazımbay. Görüşərik, əziz dostlar. Həmşə sizinlə, Tanrı sizi qorusun. Bir az ışıqlar, bir ikinci dəki uşaqlar bu mahnıyla birleşmiş sunacaqdır, amma həmşəyi I'm
Скажите, спасите, я иду ко дну. Что делать, что ж делать, как мне дальше жить? Однажды влюбился в девочку одну. Не в силах, не в силах я ее забыть. Самая красивая нежность она. В ней одно сливаются солнце и луна. Девушка восточная, нет ее страны. И мечтой согревшись, все бегут за ней. Мани, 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 манишь ты, как свет моей мечты, как в небе облака, ты как любви река. Дари, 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 даришь ты надежду с высоты, и все же я шепчу, а я тебя я люблю. Шепчу, ай, как тебя я люблю.